üçün Azərbaycanın Laçın dəhlizini nəzarətə götürmək. Biz dəfələrlə deyirik. Nə qədər Laçın dəhlizi nəzarətdə deyil, belə hoqqabazlıqlar davam edəcək. Görünür hələ ki Laçın dəhlizini bağlamağa nə Azərbaycanın, nə də Türkiyənin gücü çatmır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev deyib. Partiya sədri hazırda Rusiyanın Azərbaycan ərazilərində nə istəyirsə etdiyini bildirib. Bütün lazımlı işləri reallaşdırmaq üçün hakimiyyət əməli addımlar atıb, regiona vəsait qoyuluşu üçün büdcəni artırmalıdır deyə Elşad Musayev əlavə edib. Mənə də gəlir, biz ilk növbədə real vəziyyəti dəqiq qiymətləndirməliyik və real vəziyyəti açıq bəyan eləməliyik. İndi bir qism deyir ki, bu məsələ bir dəfə həll olunub, bir qism deyir, ümumiyyətlə heç nə həll olunmayıb. Amma realıqda vəziyyət necədir? Realıqda vəziyyət odur, biz işğal altında olan torpaqlarımızın təqribən 80-85%-ni düşməndən azad eləmişik. Amma bizim təqribən 15% o işğal altında olan kərazilərimiz vardır. Onun 15%-i hələ də düşmən işğalında qalmaqda davam edir. Faktiki olaraq, qondarma qurumun yerləşdiyi ərazi Azərbaycanın yurisdiksiyasından de-facto kənardadır. Azərbaycan qanunları orada işləmir. Azərbaycanın suveren hüquqları orada tanınmır. Bu reallıq faktdır. Ona görə də bu reallığı biz dəqiq qəbul eləməliyik. Yəni, real vəziyyət budur. Orada Azərbaycan faktiki olaraq Azərbaycan qanunları işləmir. Ermənistan qanunları işləyir. Onların dili də erməncə yazırlar, işləyirlər. Faktiki onların müəssisələri Ermənistanla bağlıdır, Ermənistanla işləyirlər. O əraziyə istənilən vaxtda əlini qolunu sallayasalar, Ermənistan istənilən rəhbərində olan adam gələ bilər, kənar adam gəlib gedir. Fransadan neçənci prezidentliyə namizəd ki, bu meydan oxmaqdır. Sakitcə gəlirlər, keçirlər, geri qayıdırlar. Onu nəzərə alaq ki, bütün bunları yaradan Rusiya sülh məramlarıdır. İşğalçı, Rusiya ordusudur sülh məramlar adı altında yerləşib orada və Azərbaycanın təkliflərinə baxmayaraq, təziklərinə baxmayaraq, Azərbaycanın təkliflərinə baxmayaraq istənilən var, istənilən adam bura buraxırlar, gedir, gəlir. Real vəziyyət budur. İndi bu başqa söhbət mövzulara keçərik. Amma bir faktı mən diqqətinizə çatdırım, Rüfət bəy. Nədənsə Azərbaycan mediasında demir, bizim siyasilər də demir. Siz bilirsiniz, qondarma qurumun büdcəsinin xərc hissəsinə qədərdir, Hürmət Rüfət bəy. 435 milyon dollar. 435 milyon dollar. 2020-ci ildə bunların büdcəsi olub 247 milyon dollar. 2 il ərzində təqribən 2 dəfə yaxın artırıblar. Bunun 286 minini Ermənistan Respublikası verir. Qalanı kim verir? Orada iş yox, güc yox. Kim verir? Hansı məqsədlə verir? Niyə verir? 435 milyon dollar elə belə zarafat bir şeydir. Deməli, İstər Ermənistan olsun, istər iri güclər olsun, açıq, gizli o bölgədə o separatizm meydanını saxlamaq üçün, o bölgədə ermənilərin yerləşdirilməsi üçün, o bölgədə hər hansı bir status vermək üçün küllü miqdarda vəsait verilər olur. Yəni, ARAİK-in nəzarətində olan bu qondarma qurumun büdcəsinin xərcləsi 435 milyon dollardır. Orada da, indi bizim informasiyaya görə belə təqribən 25 min adam yaşayır, bəlkə 25 min deyil. ARAİK deyir ki, 120 min yaşayır orada. Yəni, biz bundan götürməliyik ki, bu boyda vəsait verilir ki, o adamlar oradan getməsin. Adamlar qalsın orada, orada bir qurum təsis eləsinlər. Yəni, reallıq budur. Biz bunu millətimizə açıq deməliyik. Kimin maraqları var, hansı maraqlardır, hansı iri güclərdir, hansı qaydada təziz verilir, bu reallığı biz deməliyik. Siyasət mümkün olanı həyata keçirmək elmidir. Mən düşünürəm ki, kimin əlində imkan olsaydı, yəni kim hakimiyyətdə olanda, müxalifətdə olanda, sadə insanlar da çox istəyərdilər ki, bir dəfəlik məsələmiz həll edir. Onu da açıq deyirəm ki, Azərbaycan ordusu Xankəndidən girmişdi. Bizim bəzi komandirlər var ki, oradan çıxmaqdan imtina edirdilər, açıq. Onlar bizim milli qəhrəmanlarımızdır, imtina edirdilər. Amma reallığın ondan ibarət oldu ki, Azərbaycanı oradan çıxartdılar. Rusiya başda olmaq şərtinə faktiki Rus qoşunları girmişdi. Fransa iri güclər Azərbaycanı oradan çıxardı. Yəni bizim real vaxt vəziyyətimiz budur. Azərbaycan nə eləməlidir? Azərbaycan çoxlu iş görməlidir. Bu Azərbaycan belədir ki, dünyada belədir. Xarici siyasət, daxili siyasət bunlar bir-birini tamamlayır. Bizim deyək, xarici siyasətdə xeyli dərəcədə çevik bizim işlərimiz olur. Amma daxili siyasətimiz bunu tamamlamır.
misal çektim. Diyelim ki bunların bücresi 435 milyondur. Bizim bücremiz 15, 16, 17 milyardır. Bizim olmalı 35, 50, 75. Yani xeyli işler var ki bunlar için vesayet lazım. Gördünüz bak vəziyyət budur. Azərbaycan həmin o prezidentliyə namizədi arzu olunmaz şəxs elan edib. Düz edib Azərbaycan cəmiyyəti etiraz elədi buna. Azərbaycan siyasi dairələri də etiraz elədi. O nəzərdə tutar ki, Fransa ilə Azərbaycan arasında xeyli iqtisadi əlaqələr mövcuddur. Təqribən 60 iri şirkət fəaliyyət göstərir Azərbaycanda. Total başlı olma şərti ilə Azərbaycan vasitəsilə xeyli də pul qazanırlar. Başqa deyək ki, iri işlər də görülür Fransanın özündə, digər yerlərdə. Ona görə mən düşünürəm ki, Azərbaycan hökuməti və yaxud onun işləyən o komandası kimlər varsa, istər Total olsun, istər digər şirkətlərlə əlaqə quranda eyni zamanda həm də onların üzərinə bu lobbiçilik fəaliyyəti yükləməlidir. Dünyanın hər yerində belədir. Təəssüflər olsun ki, Fransa tərəfdən belə bir şey görünmür. Real vəziyyətimiz budur. Azərbaycan nə etməlidir? Bunun üçün Azərbaycan Laçın dəhlizini nəzarətə götürməlidir. Biz dəfələrlə deyirik. Nə qədər Laçın dəhlizi nəzarətdə deyil, belə hoqqabazlıqlar davam edəcək. Bunu Laçın dəhlizini nəzarətə götürmək üçün də görünür Azərbaycanın gücü çatmır. Türkiyədə görünür hələ bu məsələlərə gücü çatmır. Fakt odur ki, Rusiya burada istədiyini edir və Rusiyada birisi Putinin Macronla görüşü olmuşdur. Amma bunlar bu bizim istəmədiyimiz xüsusatlardır. Amma onu da nəzərə alaq ki, bu müddət ərzində bir xeyir də biz müəyyən işlər görmüşük, görməliyik. Misal üçün, işğal olmuş ərazilərdə birisi bu kommunikasiya xətləri çəkilir, infrastruktur qurulur, ordumuz yerləşir, dünəndə da komandoslarını göstərirlər ki, bir briqada yaradılır. Bu işlər də görür, amma təbii ki, bunları reallaşdırmaq üçün hökumətin bir əməli fəaliyyəti lazımdır. Ölkəyə vəsait, ortaya vəsait qoymalıdır. Vəsaitin qoyulması üçün Azərbaycan büdcəsinə bir vəsait toplanmalıdır. Və Azərbaycan vətəndaşı gücdə olmalıdır. Sadə, sıravi Azərbaycan vətəndaşı gücdə olmalıdır. Bir müsahibə verəndə onu da dedim ki, Azərbaycan heç kəsə etiraz eləmir. Mən bir partiya sədriyəm, bir Azərbaycana etiraz edirəm. Misal üçün, İlham Əliyev getdi, Paşinyan, Şarl Mişel oturdular Avropada, Avropa İttifaqında. Dəyərli masada, düzdür. Amma Putin oturanda bir yumurta farı bir masada oturur, başda döz oturur. Elə bilinən ki, bu çardır. Bunlar da qubernatörlər, general qubernatörlərdir. Bunlar bir etiraz eləməli, etiraz edir. Və Azərbaycanın hamıya etiraz eləməlidir. Və Rusiyada yerini, həddini bilməlidir. Heç olmasa Azərbaycanın ictimai rəyi bunun əleyhinə olmaq açıq deməlidir. Özü də belədir, Rusiya ilə bağlı bizim bir tənqidi fikirlərimiz olsun. Mütləq onu bayın danışır, elbisinlə. Bunu tərcümə edib orada yayırlar, izləyirlər. Biz de etiraz eləməliyik. Bəli, Rusiya sülhməramları burada işğalçı ordu kimi işləyir ki, özlərini də yaxşı aparmırlar. Yaxşı aparmırlar burada, biz de buna etiraz eləməliyik. O əlini qolunu arvad sallayıb, nəyə gəlirdi bura, o prezidentiyə namizədi.